Gürcüstanın həbsdə olan eski prezidenti Mikhail Saakashvili müalicə alındığı klinikanın həkimləri analoji tövsiyə verərsə cəza çəkmə müəssisəsinə qaytarıla bilər. Bu barədə Gürcüstanın Ədliyyə Naziri Rati Bregadze məlumat verib. Saakashvili dustaqdır və biz əvvəlki kimi həkimlərin tövsiyələrinə uyğun hərəkət edirik. Müvafiq hesabatımız olanda o cəza çəkmə müəssisəsinə köçürüləcək, Bregadze bildirib. Ədliyyə Nazirliyinin rəhbərlə əlavə edib ki, hazırda Gürcüstanın keçmiş dövlət başçısı Vivamed tibb müəssisəsindədir.